Salam değerli izleyiciler, değerli futbol severler. Qarabağ komandasının artık rəqibləri bəllidir, değerli dostlar. Qrup mərhələsində hansı komandalarla qarşılaşacaq bir qədər sonra bu barədə sizlərə məlumat verəcəm. Sizlər isə videonu bəyənin və şərhlər bölümündə fikirlərinizi yazın. Kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutmağı unutmayın. Eyni zamanda Çempionlar Liqasının qruplarından agah olmayanlar ekran aşağı hissəsində Çempionlar Liqasının qruplarından da agah ola bilərlər. Dəyərli dostlar, Qarabağın bir çətin iki dişinə görə rəqibi var. Rəqiblər haqqında da məlumat verəcəm, oyun tarixi, oyun saatları haqqında da məlumat verəcəm. Eyni zamanda Qarabağdan transfer xəbəri də var. Bunu da dərhal elə bu videonun içində sizlərin nəzərinizə çatdıracağım. Sona qədər izləməyi tövsiyə edirəm. Dəyərli dostlar, Avropa Liqasının püşkatma mərasimi bugün baş tutdu. Belə ki, dəyərli dostlar, birbaşa qrupları sizlərə nəzərinizə çatdırıram. A qrupunda İngiltərədən West Ham, Yunanistandan Olympiakos, Almaniyadan Freiburg və Serbiyadan Boca Tavolo komandası yer alıblar. B qrupunda Ajax, Hollandiya, Marseille, Fransa, Brighton, İngiltərə və AEK Yunanistan komandaları yer alıblar. C qrupunda Rangers, Şotlandiya, Betis, İspanya, Sparta, Praga, Çexiya və Aris Limassol Kipr klubu yer alıb. D qrupunda Atalanta, İtalya, Sporting, Portugaliya, Sturm Graz, Avstriya və Rakov, Polşa komandaları yer alıblar. E qrupunda Liverpool, İngiltərə, LASK, Union Royal və Toulouse komandaları yer alıblar. Dəyərli dostlar, bu qrupda yəni ki, Liverpool aşkar favoritdir, buna şübhə etmirəm. Dəyərli dostlar, digər söhbətə keçid alaq. Burada Villarreal var F qrupunda, Rem var, Maccabi Haifa var və Panathinaikos var. C qrupunda isə Roma, İtaliya komandası, Slavia Praga, Çexiya komandası, Şerif Moldova komandası və Sərbət İsveç komandası var dəyərli dostlar. İsveç komandası var və H qrupunda Bayer Leverkusen, Qarabağ, Bayer Leverkusen, Almaniya, Qarabağ, Azərbaycan, Molde, Norveç və Harkin, İsveç deməli komandaları yer alıblar dəyərli dostlar. Hər halda Qarabağ komandasının rəqiblərini siz də dəyərləndirin. Sizcə Qarabağ komandasının rəqibləri nə dərəcədə belə deyək, əlverişli rəqiblərdir? Bu barədə fikirlərinizi yazmağı unutmayın. Bəli, dəyərli dostlar, İsveç komandası Haken, Norveç komandası Molde və Almaniya komandası Bayer Leverkusen komandaları yer alıblar. Qısa komandalar haqqında qısa bir məlumat vereyim. Daha sonra oyun tarixləri barəsində məlumat verəcəm. Qeyd edim ki, Qarabağın rəqibi Haken komandası 23,25 milyon avro qiymətində dəyərləndirilir. Komandanın ən bahalı futbolçusu 2 milyon dəyərində olan 3 futbolçudur: Samuel Gustafsson, Simeon Gustafsson və Amone Remo. Bu 3 futbolçu ən bahalı futbolçularıdır. Dəyərli dostlar, hal-hazırda Haken komandası İsveç çempionatında 3-cü pillədə yer alıb, 44 xalı var. Lider Elfsborg'dan cəmi 4 xal geri qalır. 2-ci pillənin sahibi Malmö'dan isə cəmi 1 xal geri qalır. Baş məşqçi Per Martin Hogmudur, 63 yaşlı deməli Norveçli mütəxəssis bu İsveç klubunu idarə edir. Dəyərli dostlar, Haken bir dəfə İsveç çempionu olub, 3 dəfə İsveç klubunun qalibi olub və bir dəfə də İsveç 2-ci liqasının qalibi olub. Komandanın orta yaşı 25-dir. Heyətin ümumi sayı 29-a bərabərdir. Komandanın təqribən yarısını əcnəbi futbolçular təmsil edir. Bravida Arenada 6250 nəfərlik azərkeş tutumu olan bu stadionda ev oyunlarını keçirirlər. Dəyərli dostlar, Molde komandası isə bir qədər daha yüksək transfer dəyərinə malikdir. 27,75 milyon avroya bərabərdir bu komandanın transfer dəyəri. 5 dəfə Norveç çempionu olublar, 5 dəfə Norveç kubokunun qalibi olub. Molde komandası ən bahalı oyunçuları Ola Blihildsendir, 3,2 milyon avro qiymətində dəyərləndirilir və bu futbolçu yaxın günlərdə Midtjylland komandasına keçid edə bilər. Ümid edək ki, belə olacaq, Qarabağ qarşı oynamayacaq, çünki ən məhsuldar futbolçudur rəqibin heyətində və ən güclü futbolçu hesab olunur.
onun getməsi rəqibin zəifləməsinə səbəb ola bilər. Eyni zamanda Emil Breivik var, 2,8 milyon avro qiymətində dəyərləndirilir. Digər futbolçuların transfer dəyərisi 2 milyondan aşağıdır. Gəlin ki, komandanın orta yaşı 25,8-dir. Heyət sayı 25-ə bərabərdir. Komandada cəmi 2 əcnəbi futbolçu var. Qalan bütün futbolçular Norveçlidir. Yəni komandanın cəmi 2% futbolçusu belə deyək, heç 2% eləmir. 1% futbolçu belə deyək, əcnəbi sayılır. Yox, 2% üzürsəm, 2-dən çox edir. 2 futbolçu 25 futbolçu 7,7% belə deyək. 7,7%. Son oyunda Qalatasaray'a 2-1 hesabı ilə məğlub oldular. Dedim ki, Qalatasaray səfərdə də Molde'ni məğlub etmiş, amma olduğu çətin oyun olduğunu qeyd etməliyik. Komandanın baş məşqçisi, yerli məşqçi Erling Moe'dir. Adətən gördüyünüz kimi yerli futbolçulardan, yerli məşqçilərdən, yerli ümumiyyətlə işçilərdən təşkil olunmuş bir komandadır. Bunu da sizin nəzərinizlərə çatdırmış olduq. Bayer Leverkusen komandasının transfer dəyəri fantastik bir rəqəmdir. 446 milyon 50 min avro. Bir dəfə Almanya, daha doğrusu bir dəfə Almanya kubokunun bəli qalibi olublar. Bayer Leverkusen komandası UEFA kubokunun qalibi olublar və bir dəfə Almanya 2-ci Bundesligasının çempionu olublar. Çox maraqlıdır ki, Almanya çempionu olmayıblar. Komandanın orta yaşı 23,9-dur. Gördüyünüz kimi gənc heyətdən ibarətdir. 27 futbolçusu var komandanın. Komandada 20 əcnəbi futbolçu var ki, bu da komandanın 74,1%-ni təşkil edir. Kifayət qədər gördüyünüz kimi böyük əcnəbi legioner futbolçulardan ibarət bir komandadır. Bay Arena'da deməli Bayer Leverkusen qonaqlarını qəbul edir. Yaxın zamanlar Nadim Amirinin Bayer Leverkusen'dan Leeds komandasına keçəcəyi gözlənilir. Onu da qeyd edim. Bu yaxınlarda Musa Diaby Aston Villa'ya keçib, deməli, Bayer Leverkusen'in heyətindən. Eyni zamanda çox sayılı transferləri var. 20 milyon, 25 milyon civarında çox sayılı futbolçular transfer edib Bayer Leverkusen. Kifayət qədər güclənib. Son oyunda da özüm şəxsən izləmişdim. Borussia Mönchengladbach'ı 3-0 hesabı ilə məğlub edib. Komanda 3-4-2-1 taktik sxemi ilə oyunlara çıxır. Baş məşqçi menecer Xabi Alonso'dur ki, 41 yaşı var və bu şəxsi siz özünüz də yaxşı tanıyırsınız. Xabi Alonso Real Sociedad'da, Eibar'da, Liverpool'da, Real Madrid'da, Bavaria'da top qovmuş dünya şöhrətli futbolçudur. O futbolçu kariyerini 2017-ci ildə Bavaria'da başa vurub, daha sonra 2018-ci ildə Real Madrid'da gənc futbolçuların məşqçisi kimi çalışıb, daha sonra Real Madrid Real Sociedad B komandasını çalışdırıb və 2022-ci ildən bu tərəfə deməli Bavaria komandasının baş məşqçisi kimi çalışır İspaniyalı mütəxəssis. Dəyərli dostlar, Bavaria komandasının heyətindəki futbolçuların transfer dəyərindən danışmağa heç lüzum yoxdur. Çünki buradakı bir futbolçunu satıb 7-8 Qarabağ komandasının heyətini almaq olar. Məsələn, Florian Wirtz 85 milyon avro qiymətində dəyərləndirilən Alman futbolçu dünyanın ən bahalı gənc futbolçularından biridir. Bu futbolçunu satmaqla Qarabağın belə deyək, heyətini 7 dəfə almaq olar. Və bunun əlavə 30 nömrəli futbolçu Jeremy Frimpong var, 40 milyon avro qiymətində dəyərləndirilir. Ümumiyyətlə 25-30-35 milyon dəyərində bir çox futbolçuları var. Ümumiyyətlə onlarla futbolçunun, bəlkə də 20-dən yuxarı futbolçunun ümumi transfer dəyəri Qarabağın futbolçunun transfer dəyəri Qarabağın ümumi transfer dəyərindən yüksəkdir bu komandada. Çox çətin rəqibdir təbii ki, bunu da qeyd etməliyik. Uğurlar diləyək hər halda Qarabağ komandasına. Sizcə Qarabağ komandası bu qrupda neçənci yeri tuta bilər? Bayer Leverkusen, Qarabağ, Molde və Hakken H qrupunda yer alır, dəyərli dostlar. Mən düşünürəm ki, Qarabağ Bayer Leverkusen komandası bu qrupda lider olacaq. İkinci yer çox güman ki, Qarabağın olacaq. Çünki Molde və Hakken komandaları Qarabağın dişinin keçə biləcəyi rəqiblərdir və Qarabağ qurban nələrsə fikirləşəcək. Düzdür, Molde və Hakken'də küsütmə olmaz. Onlar əslində heyət baxımından Qarabağdan daha güclü görünürlər. Amma oyunda təbii ki, Qarabağ düşünürəm ki, daha uğurlu olacaq. Siz nə düşünürsünüz? İkinci yeri Qarabağ təmin edib Avropa Ligasının 16-da 1 playoff mərhələsinə yüksələ bilərmi? 16-da 1 final mərhələsi və yaxud playoff mərhələsinə yüksələ bilərmi? Və yaxud qrup lideri də bəlkə ola bilər. Lider hər halda sizin də öz fikirləriniz var. Bu barədə fikirlərinizi
yazın 3-cü yer tutub Konferans Ligasının playoff mərhələsindən düşmək də var. 4-cü yer tutub ümumiyyətlə Avropa kuboklara əlvidə demək də var. Siz də öz fikirlərinizi səmimi şəkildə yaza bilərsiniz. Gələk Qarabağın oyunlarına. Qarabağın oyunları sentyabr ayının 21-dən başlayır, dekabr ayının 14-ünə qədər davam edəcək ki, oyun öncəsi bütün məlumatları sizlərə verəcək. Onsuz da tez-tez video paylaşacaq bu gün sabah və bütün məlumatları sizin nəzərinizdə çatdıracaq. Dəyərli dostlar, və aldığım məlumata görə Bakıdakı oyunlar hamısı 20:45-də start göstərəcək Bakı vaxtı ilə. Səfərdə keçirilən bütün oyunlarımız isə saat 23:00-da start göstərəcək Bakı vaxtı ilə. Belə, dəyərli dostlar, bunlar da sizin nəzərinizdə saxladıq. Bir də transfer xəbəri demişdim. Hal-hazırda aldığım məlumata görə, qeyri-rəsmi məlumatdır, mətn məlumatı dəqiqləşdirib növbəti videoda sizlərə çatdıracağam. Amma aldığım məlumata görə Ovusu Kvabena artıq Bakıdadır, Qarabağın düşərgəsinə qoşulmaq üzrədir. Bu transfer nə qədər ciddidir, realdır, bunu növbəti videoda sizin nəzərinizdə çatdıracağam. Hal-hazırda gələn məlumat idi, bunu dərhal elə efirdən sizin nəzərinizə çatdırdım. İnşallah dəqiqləşdirib növbəti videoda tam məlumat verəcəyik. Uğurlar diləyirəm Qarabağ komandasına, sizlərdən maksimum dəstək gözləyirəm. İnanıram ki, dəstək olacaqsınız. Komandamıza da bizə də. Uğurlar, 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 uğurlar. Hələlik Azərbaycanın ən aktiv kanalına abunə olun. Hələlik.